Avro 2020 futbol üzrə Avropa Çempionatının Bakıda keçiriləcək oyunları zamanı azərkeşlərin daşınması ilə bağlı Bakı Nəqliyyat Agentliyi bilet alan azərkeşlərin Bakı Olimpiya Stadionuna və geri daşınması üçün ekspres marşrut xətləri təşkil edəcək. X1 marşrut xətti Qara-Qarayev metro stansiyası yaxınlığında yerləşən Sevinç kinoteatrının önündən, X2 marşrut xətti isə 28 May metro stansiyası yaxınlığında yerləşən Səməd Vurğun Parkının yaxınlığından Dilarə Əliyeva küçəsindən yola düşəcək. Təyin olunan məntəqələrdən Bakı Olimpiya Stadionu istiqamətində daşımalar oyunun bitməsinə 30 dəqiqə qalmışa qədər davam edəcək və oyun bitdikdən sonra da yenidən X1 və X2 xətti üzrə azərkeşlərin əks istiqamətlərdə daşınması həyata keçiriləcək və stadion ərazisini ən son azərkeş tərk edənə qədər bu daşımalar həyata keçiriləcək və onu da qeyd etmək istərdim ki, hər iki ekspres xətti üzrə sərnişin tələbatına uyğun olaraq avtobuslar cəlb ediləcək. Eyni zamanda zərurət yarandığı təqdirdə ehtiyat avtobuslarının da cəlb olunması nəzərdə tutulub və bunun üçün də müvafiq tədbirlər həyata keçirilmişdir. Xaricdən gələn azərkeşlərin daşınması da ekspres xətt avtobusları ilə icra olunacaq. Bunun üçün P21 və P22 olmaqla əlavə 2 ekspres xətt təşkil edilib. P21 xətti üzrə avtobuslar Xəlil Rıza Ulutürk küçəsi, P22 xətti üzrə isə Bakı Olimpiya Stadionunun İctimai Nəqliyyat Terminalı, Ağşəhər Bulvarı və əks istiqamətlərdə hərəkət edəcəklər. Eyni zamanda futbol üzrə Avropa Çempionatının akreditasiyasından keçmiş kütləvi informasiya vasitələrinin nümayəndələri və könüllülər 5 iyul tarixinə dək Bakı şəhərinin inzibati ərazisində müntəzəm sərnişin daşımalar üzrə bütün avtobuslardan tam ödənişsiz istifadə etmək hüququna malikdirlər və bununla bağlı Bakı şəhərinin inzibati ərazisində müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən daşıyıcılara müvafiq tapşırıqlar verilmiş və müvafiq akreditasiya kartlarının nümunələri onlara təqdim olunmuşdur. Eyni zamanda nəqliyyat əməliyyatlarının operativliyini və nəqliyyatla əlaqədar tələb olunan xidmətlərin nəzərdə tutulduğu kimi yüksək səviyyədə həyata keçirilməsini təmin etmək məqsədilə Bakı Nəqliyyat Agentliyi Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzində xüsusi qərargah yaradılmışdır və qərargah da 24 saat fəaliyyət göstərəcəkdir. Qeyd edək ki, Avro 2020 futbol üzrə Avropa Çempionatının həftə sonu keçiriləcək oyunları zamanı ictimai nəqliyyat fəaliyyət göstərəcək.